Dostlar, bazar qiymətlə 10 min ucuza ipoteka ilə ala biləcəyiniz belə bir gözəl kompleksdən mənzil sizə təqdim edirəm. Deməli, mənzilimiz 90 kvadratdır. Qanuni 3 otaqlıdır. Qanuni 3 otaqlı, yəni 2-dən 3-ə düzəlmə deyil. Bütün otaqların öz pəncərəsi var, mətbəxinin də öz pəncərəsi var. Qanuni 3 otaqlı mənzil. Kupça əldə hazırdır. Əgər banka getmişsinizsə, bank sizə deyibsə, pul ayırırıq, get mənzil tap, o zaman bizim bu mənzildən yaxşısı yoxdur. 12-nin ikinci mərtəbəsi. Düz əsas yolun, prospekt yolun kənarına yerləşir mənzilimiz. Yeri çox möhtəşəmdir. Baxın, belə bir təmirdir. Çox əla da təmiri var, əli heç nəyə vurma. Get mebeli yığ və yaşa. Bir il əvvəl idi bu belə qiymətlər. İndi belə qiymətlər artıq yoxdur. Qiymətlər də bahalaşa-bahalaşa gedir. Deməli, yerləşmə yeri. Bizim mənzilimiz yerləşir Masazırda, Yeni Masazır yaşayış kompleksində. 12-nin ikinci mərtəbəsi. 90 kvadrat qanuni 3 otaqlı mənzil. 100% bilirəm ki, bankın nümayəndəsini gətirsəz, bank həmən bura, bu mənzilə o pulu ayıracaqdır. Yəni, bank hər mənzilə pul ayırmır. Amma bizim bu mənzilimizin sənədi kupça əldə hazır vəziyyətdədir. İpoteka tam yararlıdır. Yəni, bank yolu ilə həmən buranı ala bilərsiniz. Və ya pulunuz varsa, inşallah ki, onlar nağd alarsınız. Bakı ev elanı həmişə qulluğunuzda. Sağ olun.